Salam değerli izleyicilerimiz, hepinizi salamlayıram, hepinizi hoş gördük. Günleri çekilişimiz Qazi Hüseyin kardeşimizin evindendir. Günleri bizim Ucarlı Pana kardeşimiz tarafından Qazi Hüseyin kardeşimize bir güzel ev dikilir. Bugün artık evin işleri başlayıbdır. İndi inşallah bizden evde gedən işler var idi çekilişimizi. İzləyəsiniz Allah koysa, Allah kömək olanların köməyində olsun. Və bunu da xatırladaq, Hüseyin kardeşimiz, değerli dostlarımız, Kəlbəcərdə miniyə düşərək, bax, iki gözünü, iki ayağını itiribdi. Allah Qazi Hüseyin kardeşimizin acilən şəfalarını versin inşallah. Və hörmətli izləyicilərimiz, bizim Ucarlı Pənah kardeşimiz tərəfindən, Allah kömək olsun, Hüseyin kardeşimiz üçün bir gözəl ev dikilir. Həmçinin Hüseyin kardeşimizin özü üçün də yardım yığılır. Kimlər əgər dəstək olmaq istəyirsə, qərb ölkədən, Rusiyadan yardım eləmək istəyirsə, baxın, ekranda Sberbank Rusiya kartımız var. Həmin o kartlarımızla dəstək ola bilərlər. Azərbaycandan dəstək olmaq istəyən izləyicilərimiz, baxın, ekranda yayımlanır. Rabitə bank kartımız var. Kanalımızın Azərbaycanda hüquqi rəhbəri Şəhid Vahid Qurbanov qardaşımızın anası Nurlan ananın olan Rabitə bank kartımızdır. Bax, bu kartla dəstək olub kömək edə bilərsiniz Hüseyin qardaşımıza. Və hörmətli izləyicilər, hər gecə saat Bakı vaxtı ilə 21:00-da bu izlədiyiniz kanalda canlı yayımımız olur. Buyurun gəlin canlılarımızı da izləyin. Kanalımıza abunə olmayanlar kanalımıza abunə olsunlar. Komment hissəsində öz fikirlərinizi bildirə bilərsiniz. Allah hər birinizdən razı olsun. Xoş izləmələr. Buyurun, indi keçək. Hüseyin qardaşımızın evindən olan görüntülərimizi izləyək. Salam dəyərli izləyicilərimiz. Hamınızı salamlayıram. Hər birinizi xoş gördük. Dəyərli izləyicilərimiz, günləri Qazi Hüseyin qardaşımızın evinin tikintisində kubik işimiz yavaş-yavaş qutarırdı deyə. Günləri kubik gətmişik. Həmin ətərsiniz, nə var, nə yox? Vəziyyətsən. İndi hörmətli izləyicilər, yerdə quruyubdur, elə kubikimizi gətirib bax elə buradan boşaldacaq. Maşallah, xeylaqda örgüşümüz gedibdir. İzləyicilərimiz istəyirəm, çəkim göstərim. İzləyicilərimiz Hüseyin qardaşımızın evindən bağlı suallar verirdilər kommentlərdə. Şükür Allah, artıq demək olar 5 kubik hündürlüyündə artıq örülübdür. Dəyərli izləyicilərimiz, İnşallah Allahın izni ilə Allah qoysa ki, atmalar haradasa bürüsü günə düzüləcək. Yarımçıq qalan hissəmiz var. İnşallah o yarımçıq qalan hissə də qutarsın. Hava da yaxşıdır. Elə torpaq da quru halındaykən dedik gətirək. Elə evin böyrünə tökək ki, ustalar da daşımaqda əziyyət çəkməsinlər. Elə bir yolluq bura boşaldıq. Qavağa. Bura basaldı, sonra dönəndə gələrəm. O gün gəldim, döndüm qay. Qavazın onda gəl, budan kəs. Çək bağlayıb qanı. Bunu da gəl. Hə, baxmasa, neysə? Həmi, gətir, gətir elə burdan yarsın, yarsın da ora. Allah qoysa, hörmətli izləyicilərimiz. Baxın, artıq evimizin proyekti yavaş-yavaş hər kəsə bəlli olur. Bax, bura koridorumuzdur, hörmətli izləyicilərimiz. Solda kuxunadır, bir dənə böyük otaq başdadır. Sonra koridorun başında bir dənə böyük otaq, bir dənə yataq otağı və bax, burada da hamam ayaq yolu kimi istifadə olunur. İndi Allah qoysa elə buradaykən çəkilişimizdə də izləyicilərimizə tanış eləyək, görsün izləyicilərimiz. Allah bütün xəstələrimizə şəfa versin, Allah bütün hər bir kəsin köməyində dursun inşallah. Çəkilişimizdəki inşallah hər gün bax belə davamlı şəkildə izləyəsiniz, baxasınız.
Şuram indi biraz yavaş. Ne bileyim, xəstəlik yıxdı sürüdü. Elə bundan xəstəlikdir ki, yayılıb. Royal yazdı yerlə birdir. Royal datdı, eləmi? Hə. Ay, xəstəlik nədirsə. Ay, özgürə imkan vermir. Əl çəkmə. Yürüyə gəlirsə. Allah köməyin olsun. Maşallah, elə xörüfdülər. Allah köməklər olsun, qəşək işləyirlər. Allah canına sağ olsun. Yarısında qabağa. Amma burdan töksə yaxşı idi, burda işlədəcəklər. Arxadan. Elə elə də sürsə qabağa yaxşıdır. Elə qoy bunları da yandıra. Niyə qoy yansınlar? Yandıra gəlməyəm. Hə də odur burdun. Əlim diş durmur ha. Gelin onları da kesebi yığamışsınız da oy buram. Ona diye o teferi meferi kargılım argılım. Taşır amının desen kuzas köyde kaldı yemin ben. Hörmətli izləyicilərimiz, bax burdan da evə podval qapısı qoyulacaq inşallah. Bir dənə burdan giriş qapısı qoyulacaq o pişi evə. O demək olar ki, evin içində elə bil bir-birinə keçmək üçün podvaldan belə xod yerləri qoyulubdur.
Ama yani evin podval girişi bak buradadır. İnşallah Allah koysa hürmət izləyəcək ustalarımız sabahları başlayıb işləyəcəklər Allahın izniyle. Hüseyin ne var rəm evdədir yoxsa? Hüseyin getirə qəbir üstünə. Allah rəhmət eləsin. Anasını qəbir üstünə getirə, qızə gəldi. Allah rəhmət eləsin. Allah önlə rəhmət eləsin. Kamaz bir iki dəfə girib çıxsa buranı təmiz qəşək yatızdıracaq. Ha, elə maşın girib çıxdıqca düzələcək Allah qorusun. Gəlmər çay demir. Başıram, cəbir çay iç gedərsən, ay başıram. Allah köməyin olsun, sən də dünən gecədən yollardasın. Allah qorusun. Allah canı sağ ol. Düşcə bəli. Çay içmək özü bilirsən. Ha, mən... Hələ oğlanın önündə, hələ atanın evində çay içir. O gün ustalar dedi ki, əziyyət çəkməyin, yemək özümüz yumurta qarsoq gətirib yeyin. Ha, elə şey olur. Gəlin mən o adıma, o şey etdiyimə, siz evinizdən qarsoq gətirib yeyirsiniz. Daş qaldıran adam qarsoq yumurta yeyirsiniz. Olmaz. Düz əmr, düz. Yo, Allah Pənah qardaşın oğlunda kömək olsun ki, elə ayda nədir, həftədə 100 manat yollayır, o da bət eləyir. Özü Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Allah köməyiniz olsun. Allah kömək olsun. Qardaş qardaşa vermir valla. Düz, düz am, düz. Ya Allah. Ya Məhəmməd ya. Ha belə dəyərli izləyicilər, hörmətli izləyicilərimiz. Belə bir günlər dedim qoy çəkiliş çəkim, göstərim izləyicilərimiz görsün. Hüseyn qardaşımız üçün tikilən evimizin işləri davam eləyir. İnşallah Allah qoysa sabahlarda çəkilişimizi İzləyəsiniz. Bəşirəm, yavaş yavaş ağaçlar da çiçəkləyir, maşallah. Göyçayda vapşə çiçəkləyir, göyçayda... Hə, bax belə, dəyərli izləyicilərimiz. Allah hər birinizin köməyiniz olsun, Allah canınızı sağ eləsin. Yavaş yavaş əri ağacı da bax, görsünüz çiçəkləyir. Yazın gəlişi yavaş yavaş hiss olunur artıq. Axırıncı çərşənbiyə də az qalıbdır. Ayın, belə deyim də, həftənin ikinci günü və axırıncı çərşənbə yanacaq Allah qoysa. Belə, dəyərli izləyicilərimiz, Allah hamınızın köməyiniz olsun. Yəni, çəkilişimizi də bəyənməyi unutmayın. Fikirlərinizi gözləyirəm, əgər evlə bağlı nəsə izləyicilərimizin sualı zadı olarsa, buyurub kommentlərdə yaza bilərlər, yazsınlar. Allah var eləsin hər birinizi. Allah kanalımızın izləyicilərin canı sağ eləsin. Sabahdan da inşallah evimizin işləri davam eləyəcək Allah qoysa. Allah hamınıza kömək olsun. Salam aleyküm, nə təhsən əmin? Nə var nə? Allah köməyinizə. Hörmətli izləyicilər, bax, Zahir əminin, Sevinc Anagilin evinin belə deyim, dam örtüyünü qabaq navesin. Bax, bu əmimiz vurmuşdu. Allah köməyiniz olsun, əmin. Allah canınızı sağ eləsin. Nə yaxşı sara, bura hara? Yerdəmizin evi. Allah köməyiniz olsun, əmin. Allah canınızı sağ eləsin. Allah prezidentimizin canını sağ eləsin. Amin. Bütün qadirlərə Allah rəhmət eləsin. Amin, amin. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Amin, Allah. Allah razı olsun.